ampulü kursun hemşe sıralamalarında olur. Sen polkun dedi şimdi herimizin bir talihi var, kısmeti var. Şimdi bu da bu cür oldu. İnşallah cennette görüşürüz. Bugün bir idare olarak, idareler olarak nəzakət xanımın yanında olduğunuz üçün həm hər birinizə öz minnətdarlığımı bildirirəm. Həqiqətən böyük bir qürur vericidir. Mən bu ailəyə biraz yaxınlıq var. Ona görə mən bilirəm ki, nəzakət xanım sizlərlə qürur duyur. Şəhidin həm anasıdır, həm atasıdır, həm həyat yoldaşıdır, həm övladıdır. İnanın, Kərimov Talih üçün nəzakət xanım mən saydığım bütün faktorları yerinə yetirir. Allah razı olsun. Hər biriniz öz minnətdarlığımı bildirir.